Salam əziz izləyicilərim. 2021-ci ilin iyul ayını əhatə edən büdcələr haqqında aylıq proqnozları nəzərinizə çatdırmaq istəyirəm. Əvvəlcə bir məlumatda xatırladım ki, YouTube kanalımda büdcələr haqqında həm aylıq proqnozları, həm həftəlik proqnozları, həm də günlük proqnozları yayımlayıram. Kanalıma abunə olub digər proqnozları da izləyə bilərsiniz. İndi isə keçək proqnozlarımıza. Beləliklə, Qoç bürcü. Qoçlar üçün bu ay demək olar ki, işgüzar və səyahətlərlə dolu bir ay olacaq. Elə ayın ilk həftəsindən yeni iş təklifləri ala bilərsiniz və həmin işlərə başlasanız daha çox uğur qazanarsınız. Bu işlər sizə çox qazanc gətirməsə də bir müddətlik büdcənizi artırmaq üçün uğurlu işlərdir. Ayın 6-sından 13-ünə qədər olan dövrdə isə çox da fiziki işlə məşğul olub, özünüzü yormamağa çalışın. Çünki bu aralar gördüyünüz işlərin demək olar ki, bir o qədər də faydası olmayacaq. Əsasən istirahətlərə və ailənizə daha çox vaxt ayırmağa çalışın. Ayın 13-dən 18-inə qədər olan dövrdə isə yeni işlərə başlamaq üçün uğurlu fürsətlər əldə edəcəksiniz. Çalışın ki, həmin fürsətlərdən istifadə edəsiniz və yeni işlərinizi başlamağı bu ərəfəyə salasınız. Həm də bu ərəfədə yeni iş təklifləri də ala bilərsiniz. Həmin təklifləri də qəbul etməkdə uğur var. Ayın 18-dən ayın sonuna qədər olan dövrdə isə ola bilsin ki, 2 dəfə ayrı-ayrı iş səfərləriniz olsun. Bu səfərlərinizin hərəsi demək olar ki, 3-4 gün arası çəkəcək. Səfərlərin birincisi ayın 18-inə, ikincisi isə 24-ü 25 tarixlərdən düşür. Çalışın ki, səfərlərdə də işlərinizi düzgün planlaşdırasınız ki, ayın sonuna qədər qazancı əldə edə biləsiniz. Buğa bürcü. Buğalar üçün bu ay münasibətlər baxımından bir qədər təzadlı ay olacaq. Elə ayın ilk həftəsindən şəxsi münasibətlərinizdə problemlərin yaranacağı görünür. Ola bilsin ki, bütün həftə boyu ailənizdə mübahisələr və münaqişələr yaransın. Çalışın ki, ailədə mübahisələrə və münaqişələrə səbəb olmayasınız. Çünki mübahisələrin və münaqişələrin səbəbkarı siz özünüz olacaqsınız. Daha doğrusu, sizin laqeydliyinizdən irəli gələn mübahisələr və münaqişələrin yaranacağı görünür. Ayın ikinci həftəsində isə kariyeranızda yüksəlişlə bağlı uğurlu şanslar əldə edə biləcəksiniz. Çalışın ki, kariyeranızda yüksəlmək üçün başqa insanlara üst tutmayasınız. İşlərinizi özünüz birbaşa görə bilsəniz, daha çox uğur əldə edəcəksiniz. Həm də işlərinizi düzgün planlaya bilsəniz, ayın ikinci həftəsində büdcənizdə də xeyli artım olacağı gözlənilir. Ancaq ayın 12-sindən 17-sinə qədər olan dövrdə yenidən ailədəki münaqişələrin alovlanacağı görünür. Çalışın ki, ailənizə qarşı diqqətsiz olmayasınız. Yaranmış mübahisələrin və münaqişələrin səbəbini başqasında axtarmamağa çalışın. Bu mübahisələrin və münaqişələrin səbəbkarı birbaşa siz özünüzsünüz. Ona görə də çalışın ki, ətrafınızdakı insanların üstünə getməyəsiniz. Özünüzü təqsirkar bilib təxliyə çəkilməyə çalışın və bir müddət onlara düşünmək üçün vaxt verin. Çünki əsəbi olduqları halda onlarla heç bir münasibət aydınlaşdırmalarına yol verməyiniz düzgün deyil. Ayın 17-sindən 23-ünə qədər olan dövrdə isə gərgin şəkildə işləyəcəyiniz görünür. İşləriniz başınızdan aşıb daşsa da həvəslə işləməyə çalışın ki, həftənin sonunda zəhmətinizin bəhrəsini görəsiniz. Ayın son həftəsində isə yeni iş təklifləri ala bilərsiniz. Həmin təklifləri qəbul etməkdə də uğur vardır. Ancaq ayın son həftəsi münasibətlər baxımından demək olar ki, ən uğursuz dövrlərdən biridir. Ola bilsin ki, son həftədə ailənizdəki münaqişələr daha da böyüsün və bu münaqişələr sevgililər arasında ayrılığa da gətirib çıxara bilər. Odur ki, daha çox bu ay şəxsi münasibətlərinizə diqqət yetirməlisiniz. Əkizlər bürcü.
Demək olar ki, əkizlər bu ayı başdan başa səyahətlərdə və səfərlərdə keçirəcək. Elə ayın ilk həftəsindən etibarən işlə bağlı səfərə çıxacağınız görünür. Bu səfərlər yaxın və ya uzaqda ola bilər. Çalışın ki, səfərlərdə işlərinizi düzgün planlaşdırasınız. Ayın ikinci həftəsində işlərinizə öz ideyalarınızı da əlavə edə bilsəniz, daha çox qazanc əldə edə biləcəksiniz. Ancaq çalışın ki, öz ideyalarınızdan irəli gələn işləri tək başına görməyəsiniz. Çünki bu aralar tək işləməklə bir o qədər də uğur yoxdur. Ayın 13-dən 24-nə qədər olan dövrdə isə ola bilsin ki, iki başqa məkana səyahət edəsiniz. Bu səyahətlərdə isə çalışın ki, özünüzü çox da yormayasınız. Əsasən bu səyahətlər işlə bağlı olan səfərlər olacaq. Ancaq bu səfərlərdə də daha çox sağlamlığınıza diqqət yetirməlisiniz. Ayın son həftəsini isə sağlamlığınızda problemlərin yaranacağı görünür. Odur ki, qabaqlayıcı tədbirlər görsəniz, daha yaxşı olar və sağlamlığınızda yaranmış problemləri bir qədər yüngül şəkildə atlada bilərsiniz. Xərçəng bürcü. Xərçənglər bu ay daha çox aldanmaqdan özlərini qorumalıdırlar. Elə ayın birinci həftəsində ola bilsin ki, kariyeranızla bağlı üst tutduğunuz insanlar sizi maddi məsələlərdə aldatsınlar. Çalışın ki, ümumiyyətlə ayın 1-dən 12-sinə qədər olan dövrdə maddi gedişlər etməyəsiniz. Xüsusən də bu maddi gedişləriniz kariyera ilə bağlıdırsa, konkret olaraq bu zaman kəsiyində kariyeraya pul ayırmağa dəyməz. Çünki kariyeranız üçün xərclədiyiniz pullar demək olar ki, hamısı tamamən batacaq. Hələ arada vasitəçi insanlardan da istifadə edirsinizsə, demək olar ki, onlar sizi birbaşa aldatmağa çalışır. Çalışın ki, vasitəçi insanlardan ümumiyyətlə bu ay ərzində heç bir sahədə istifadə etməyəsiniz. Ayın 13-dən 17-sinə qədər olan dövrdə isə kariyeranızda irəliləyiş üçün fürsətlər əlinizə düşəcək. Ancaq çalışın ki, bu fürsətləri də tək başına dəyərləndirəsiniz. Əvvəldə qeyd etdiyim kimi, vasitəçi insanlardan istifadə etmək olmaz. Əgər işinizi qurduğunuz insanla birbaşa əlaqə yarada bilirsinizsə, bu başqa məsələ. Ayın 20-sindən 23-ünə qədər olan 3 gün müddətində isə daha çox sağlamlığınıza diqqət yetirməlisiniz. Çünki bu aralar səhhətinizin korlanacağı görünür. Səhhətinizə diqqət yetirsəniz, ayın sonuna qədər hər şey qaydasına düşəcək. Ayın son həftəsində yenidən maddi aldanmalarınız ola bilər. Odur ki, çalışın ki, ayın son həftəsində də maddi gedişlər etməyəsiniz. Ümumiyyətlə, alış-verişləriniz və kariyera ilə bağlı pul xərcləyəcəyiniz əsl zaman ayın 13-dən 17-sinə qədər olan dövrdür. Ayın son həftəsini istirahətlərə və növbəti ayın işlərini planlamağa sərf etsəniz, daha çox uğur qazanarsınız. Bu ay şəxsi münasibətlər baxımından demək olar ki, hər şey qaydasında olacaq. Maddi durumunuzun da qənaət bəxş olacağı görünür. Şir bürcü. Şirlər bu ay daha çox maddi durumlarının aşağı olmasından əziyyət çəkəcəklər. Elə ayın ilk həftəsində maddi problemləriniz özünü qabardacaq. Çalışın ki, həmin problemlərinizi ayın 22-sinə qədər olan dövrdə tamamən həll edəsiniz. Bu problemlər 3 dəfə ay ərzində özünü göstərəcək və demək olar ki, həmin problemləri 3 mərhələdə həll etməli olacaqsınız. Ayın 1-ci həftəsində, 2-ci həftəsində və 18-dən 23-ünə qədər olan dövrdə maddi problemlərinizin 3 dəfə qabaracağı görünür. Ayın 12-sindən 16-sına qədər olan dövrdə isə işlərinizin bir qədər ağır və yorucu olacağı görünür. Ancaq işlərinizə həvəslə yanaşmalısınız ki, ən azından maddi problemlərinizin bir qədərini də olsa həll edə biləsiniz. Əks halda demək olar ki, ayın sonuna qədər tam müflis ola bilərsiniz.
Ayın 23-dən 26-sına qədər olan dövr isə şəxsi münasibətlər baxımından həddən artıq pis dövrdür. Çalışın ki, mübahisələrdən və münaqişələrdən uzaq qaçasınız. Həm də bu dövrdə münasibət aydınlaşdırmalarına da yol vermək qəti şəkildə olmaz. Ayın son həftəsini yenişlərə başlamaq üçün də uğursuz bir dövrdür. Demək olar ki, ayın son həftəsində gördüyünüz işlər sizə heç bir xeyir gətirməyəcək. Odur ki, ayın son həftəsini istirahətlərə ayırın və gələcək ay üçün yeni iş planları qurun. İşlərinizə başlamaq yox, sadəcə planlarını qurmaq üçün uğurlu bir dövrdür. Qız bürcü. Qızlar üçün bu ay bir qədər dəyişkən ay olacaq. Ayın birinci həftəsində bir qədər maddi məsələlərinizin önə çıxacağı görünür. Maddi məsələlərinizi tam şəkildə həll edib qurtarmadan ayın 6-sından 11-nə qədər olan dövrdə isə sağlamlığınızda problemlərinizə çıxacağı görünür. Çalışın ki, sağlamlığınızla bağlı diqqətli olasınız. Səhhətinizə ciddi şəkildə yanaşmasanız, demək olar ki, ay boyu sağlamlığınızda problemlər olacaq. Ayın 11-dən 16-sına qədər olan dövrdə isə demək olar ki, siz ətrafınızda olan bütün insanlarla mübahisələr və münaqişələr yaradacaqsınız. Odur ki, ətrafınızdakı insanlara qarşı diqqətli olmalısınız. Ətrafınızdakılara qarşı laqeyd yanaşmayın. Ayın 17-sindən 21-nə qədər olan dövrdə isə işlərinizin bir qədər ağırlaşacağı görünür. Ancaq bu işləri sizdən başqa görəcək insanlar yoxdur. Odur ki, üzərinizə düşən vəzifələri layiqincə yerinə yetirməlisiniz. İşlər sizi yorsa da həvəslə işləyin ki, sonda zəhmətinizin bəhrəsini görəsiniz. Ayın 23-dən 27-sinə qədər olan dövrdə isə sağlamlığınızda yenidən ağırlaşmaların olacağı görünür. Səhhətinizə diqqətlə yanaşmasanız, ümumiyyətlə sağlıq problemləriniz daha çox uzanacaq. Ayın son 4 günündə isə yenidən işlərinizin həddən artıq ağır olacağı gözlənilir. Ancaq həvəslə işləməlisiniz ki, maddi problemlərinizi aradan qaldıra biləsiniz. Həm də işləriniz sizə karyerada yüksəliş üçün təkan verəcək. Odur ki, həvəslə işləməyə çalışın. Tərəzi bürcü. Tərəzilər üçün bu ay həm maddi problemlərlə, həm də yeni ideyaların həyata keçməsi ilə yadda qalacaq. Ayın ilk həftəsində maddi problemlərinizin bir qədər önə çıxacağı görünür. Ancaq bunları demək olar ki, qismən qaydasına sala biləcəksiniz. Ayın ikinci həftəsində öz ideyalarınızı həyata keçirib yeni işlərinizin ilk addımlarını ata bilərsiniz. Ancaq ola bilsin ki, işlərinizin ilk addımlarında bir qədər maddi vəsait qoymalı olasınız. İşlərinizə pul qoymaqdan çəkinməyin, çünki qoyduğunuz vəsaiti artıqlaması ilə xeyrini götürəcəksiniz. Ayın 11-dən 16-sına qədər olan dövrdə ola bilsin ki, bir qədər maddiyyat baxımından zəiflik olsun. Maddi problemləriniz önə çıxsa da, bunu çox da ciddiyə almayın. Çünki ayın növbəti həftəsində həmin maddi problemləri həll etmiş olacaqsınız. Ayın 19-dan 23-nə qədər olan dövrdə isə yenidən öz ideyalarınızı həyata keçirmək üçün fürsətlər əldə edəcəksiniz. İki dəfə əlinizə düşən fürsətlən yararlanıb, ayı öz xeyrinizə çevirməyi bacara bilərsiniz. Ayın 23-dən 26-sına qədər olan dövrdə isə şəxsi münasibətlərdə problemlərinizin yaranacağı gözlənilir. Odur ki, həmin dövr münasibət aydınlaşdırmaları üçün həddən artıq uğursuz bir dövrdür. Münasibət aydınlaşdırmalarına vaxt ayırmaqdansa, gələcək işlərinizin planlarını qura bilsəniz daha yaxşı olar. Çünki ayın son həftəsində karyeranızda irəliləmək üçün fürsətlər əldə edəcəksiniz. Çalışın ki, bütün gücünüzü buna sərf edəsiniz və karyeranızda yeni addımlar ata biləsiniz. Əgər karyeranızda yeni addımlar ata bilsəniz, bu büdcənizin də xeyli artmasına səbəb olacaq. Əqrəb bürcü.
Əqrəblər bu ay yeni iş təklifləri alacağı gözlənilir. Düzdür, ayın birinci həftəsi bir qədər maddi durumunuz aşağı olacaq, ancaq demək olar ki, onun öhdəsindən gələ biləcəksiniz. Çünki maddi problemlər o qədər də yüksək səviyyədə qabarmayacaq. Ayın ikinci və üçüncü həftəsində isə yeni iş təklifləri alacağınız görünür. Ümumiyyətlə, ay ərzində iki dəfə yeni iş təklifi alacaqsınız. Həmən işlərin hər ikisini də qəbul edə bilərsiniz. Bu işlərin qazancı bir o qədər də çox olmasa da, bir müddətlik sizin büdcənizi təmin edə biləcək. Ayın 18-dən 24-nə qədər olan dövrdə isə yeni işlərə başlamaq üçün uğursuz ərəfədir. Çalışın ki, aldığınız iş təkliflərini qəbul etsəniz, işə başlamağı həmin ərəfiyə salmayasınız. Yenə təkrar edirəm, ayın 18-dən 24-nə qədər olan dövr yeni işlərə başlamaq üçün uğursuz ərəfədir. Ayın 21-dən 26-sına qədər olan dövrdə isə maddi problemlərinizin bir qədər qabaracağı görünür. Ola bilsin ki, həmən problemləri həll edə bilməyəsiniz və bununla bağlı ailədə mübahisələriniz və münaqişələriniz yarana bilər. Ümumiyyətlə, bu ay ərzində sevgi baxımından problemləriniz olmayacaq, ancaq yaranmış mübahisələr və münaqişələr maddiyyat üzərində olacaq. Odur ki, çalışın ki, maddi məsələlərinizi düzgün dəyərləndirəsiniz və düzgün şəkildə maddi gedişlər edəsiniz. Ayın son həftəsini münasibət aydınlaşdırmalarına yol vermək olmaz. Ayın son həftəsini təklikdə keçirə bilsəniz, daha yaxşı olar. Oxatan bürcü. Oxatanlar üçün bu ay bir qədər qarışıq ay olacaq. Ayın ilk həftəsində maddi məsələlərin həlli ilə məşğul olacaqsınız ki, bu da bir qədər uzun sürə bilər. Demək olar ki, bu problemlər ayın 11-nə qədər davam edəcək. Ancaq çalışın ki, ayın 5-dən 10-una qədər olan 5 gündə çox da fiziki işlə məşğul olub özünüzü yormayasınız. Çünki bu aralar gördüyünüz fiziki işlərin o qədər də bəhrəsi olmayacaq. Əsasən, həmin müddətdə yeni planlar qura bilsəniz, daha yaxşı olar. Ayın 11-dən 16-sına qədər olan dövrdə isə maddi gedişlər etməməyə çalışın. Çünki həmin maddi gedişlərdə aldana bilərsiniz və bu da ailə daxilindəki münaqişələrə səbəb ola bilər. Əgər münaqişələr yaranarsa, bunların günahkarı birbaşa siz özünüz olacaqsınız. Həmin mübahisələrin və münaqişələrin isə ayın 14-dən 20-sinə qədər davam edəcəyi görünür. Çalışın ki, həmin ərəfədə şəxsi münasibətlərdə diqqətli olasınız. Ayın 21-dən 26-sına qədər olan dövrdə isə çox da işlərə baş qoşmamağa çalışın. Çünki bu dövrdə boş işlərlə məşğul olacağınız görünür ki, demək olar ki, həmin işlərin heç bir gəliri və kariyeranız üçün də heç bir faydası olmayacaq. Sadəcə özünüz üçün boş məşğuliyyətlər tapacağınız görünür. Odur ki, sizin indi hobbi ilə məşğul olmağa vaxtınız yoxdur. Çalışın ki, maddi problemlərinizi həll edəsiniz və şəxsi münasibətlərinizə daha çox vaxt ayırasınız. Ayın son həftəsində isə öz ideyalarınızı həyata keçirib yeni işlərə başlamaq üçün şans əldə edə bilərsiniz. Ancaq bu şansları da gözləməlisiniz. Tələsməyə dəyməz. Oğlaq bürcü. Oğlaqlar üçün bu ay həm işlə, həm də maddi problemlərlə yadda qalan bir ay olacaq. Ayın ilk həftəsində maddi problemləriniz bir qədər önə çıxacaq ki, həmin problemləri demək olar ki, ayın 18-inə qədər olan dövrdə bir təhər həll edəcəksiniz, yəni çətinliklə öhdəsindən gələ biləcəksiniz. Ayın 6-sından 11-inə qədər olan dövrdə isə ideyalarınızı həyata keçirib yeni işlərə başlaya bilərsiniz. Çalışın ki, yeni işlərə başlayarkən maddiyyata da fikir verəsiniz ki, çox da maddi xərcləriniz çıxmasın. Çünki ayın 18-inə qədər maddi problemlərinizi həll etməlisiniz. Ayın 19-undan 26-sına qədər olan dövrdə isə yenidən öz ideyalarınızı həyata keçirib yeni işlərə başlaya bilərsiniz ki,
bu işlərdə sizə demək olar ki, əvvəlki aylardan daha çox qazanc gətirər. Ancaq başınızı çox da işlərə qatıb, ailəni və şəxsi münasibətlərinizi də yaddan çıxarmamalısınız. Çünki ayın son həftəsində şəxsi münasibətlərinizdə problemlərin yaranacağı görünür. Əsasən də bu problemlər laqeydlə bağlı olacağı görünür ki, ailənizə laqeyd yanaşmamağa çalışın. Həm də ayın son həftəsi münasibət aydınlaşdırmaları üçün uğursuz bir dövrdür. Ona görə də çalışın ki, bu aralar sevdiyiniz insanlara qarşı daha çox vaxt və diqqət ayırasınız. Bu ay ərzində sağlamlıqla bağlı problemlərinizin isə olmayacağı görünür. Dolça bürcü. Dolçalar demək olar ki, bu ay ərzində özlərini daha çox narahat hiss edəcəklər. Ayın ilk həftəsində demək olar ki, sağlamlığınızdakı problemlər baş qaldıracaq və həmin problemlərin öhdəsindən gəlmək o qədər də asan olmayacaq. Çalışın ki, səhhətinizə qarşı laqeyd olmayasınız. Ciddi şəkildə səhhətinizin üstünə düşməsəniz, bu problemlər ayın 20-sinə qədər uzana bilər. Sağlamlığınızda olan problemlər bu qədər uzanarsa, demək olar ki, bütün işləriniz tökülüb qalacaq. Çünki ayın 6-sı 8-i ərəfələrində işlə bağlı səfərlər edəcəyiniz görünür. Çalışın ki, sağlamlığınızda yaranmış problemlər həmin iş səfərlərinizə mane olmasın. Həm də iş səfərlərində sağlamlığınıza diqqət yetirin ki, sonradan sağlamlığınız daha çox ağırlaşmasın. Ümumiyyətlə, ayın 20-sinə qədər səhhətinizdə olan problemlərin davam edəcəyi görünür. Ayın 19-undan 23-ünə qədər olan dövrdə isə çalışın ki, maddi məsələlərdə aldanmayasınız. Ola bilsin ki, işlə bağlı kimlərəsə pul verəsiniz və vasitəçi insanlardan istifadə edəsiniz. Ümumiyyətlə, vasitəçi insanların iş yaratmayacağını bir dəfəlik yadınızda saxlamalısınız. Ona görə də çalışın ki, şəxsi işlərinizi özünüz görəsiniz. Ayın son həftəsində isə öz ideyalarınızı həyata keçirmək üçün fürsətlər əldə edəcəksiniz. Çalışın ki, həmin fürsətlərdən yaranıb öz yeni işinizi qura biləsiniz. Həm də bu işlərinizi tək başına işləməkdə daha çox uğur var. Odur ki, ətrafınızda çox insanı cəlb etməməyə çalışın. Bu ay şəxsi münasibətlər baxımından isə demək olar ki, problemlərin və bir o qədər də sevindirici halların olmayacağı görünür. Demək olar ki, şəxsi münasibətlərdə süst bir dövr olacaq, ancaq ailədə də sakitlik olacağı görünür. Balıqlar bürcü. Balıqlar demək olar ki, bu ay ərzində ancaq öz ideyalarını həyata keçirməklə məşğul olacaqlar. Elə ayın ilk həftəsindən başlayaraq öz ideyalarınızdan irəli gələn yeni işlərə başlaya bilərsiniz. Ancaq çalışın ki, çox da işləyib özünüzü yormayasınız. Çünki həddən artıq işləmək səhhətinizdə bir qədər ağırlaşmaların yaranmasına səbəb ola bilər. Əsasən, ayın 6-sından 10-a qədər olan dövrdə daha çox səhhətinizə diqqət yetirməlisiniz. Həmin dövrdə səhhətinizdə olan problemlərin öhdəsindən gələ bilsəniz, ümumiyyətlə, ay ərzində səhhətinizlə bağlı başqa problemlərin yaranmayacağı görünür. Öz ideyalarınızı isə ayın 25-inə qədər demək olar ki, istədiyiniz şəkildə həyata keçirə biləcəksiniz. Yeni işlərə başlamaq həm də sizə yeni qazanc mənbəyi gətirəcəyini göstərir. Odur ki, işlərinizə qarşı çox da laqeyd olmamağa çalışın. Ayın son həftəsində isə ola bilsin ki, maddi problemlərinizin bir qədər qabaracağı görünür. Çalışın ki, maddi məsələlərdə düzgün gedişlər edəsiniz. Planlarınızı düzgün şəkildə qura bilsəniz, maddi problemlərinizin də tam şəkildə öhdəsindən gələ biləcəksiniz. Ümumiyyətlə, ay ərzində şəxsi münasibətlərdə və sevgi münasibətlərində isə heç bir problemin olmayacağı görünür. Demək olar ki, ötən aylara nisbətən şəxsi münasibətlər baxımından bu ay bir qədər uğurlu ay olacaq. Əziz izləyicilərim, bürclər haqqında bu aylıq proqnozlarım bu qədər. YouTube kanalıma abunə olub digər proqnozları da izləyə bilərsiniz. Kanala abunə olarkən zınqrov işarəsini vurmağı unutmayın ki, yeni videolar yüklənərkən xəbərdar olasınız.